Salam Xalq TV məkanında üz-üzə verilişimin dəyərli tamaşaçıları, dəyərli izləyicilərim. Bugünkü müsahibim çox maraqlı insandır. Maraqlı da ona görə ki, o həm aktrisadır, həm müğənnidir, həm də mənə çox yaxın, qəlbimə çox yaxın bir insandır. Kimnaz Sultanova. Xoş gəlmişsən səhnəmizin Larisası. Mən o qədər öyrəşmişəm Vicdan Haqqı serialından Larisa deyə Kimnaz xanımı çağırmağa. Yəqin ki, bu adı deyəndə artıq Larisa xanım diksinmir. Çünki Larisa adı onun boynuna biçilib. Kimnaz Sultanova çox gözəl səsi olan müğənnidir. Çox sağ ol. Hamımızın sevdiyi bir insandır. Necə oldu siz birdən-birə böyük bir seriala Larisa obrazına çəkildiniz? Çox istəyərdim bu haqda bir məlumat verəsiniz. Çox sağ olun, Azadə xanım. Fürsətdən istifadə edərək sizə özlərinin təşəkkürünü bildirmək istəyirəm. Mən həmişə sizin tədbirlərinizə canla başdan gəlirəm. Bu mənim üçün böyük şərəfdir. Mənim əzizlərim, bilmirəm, nə vaxt baxarsınız, hansı vaxtdan baxarsınız bizim verilişimizə, amma hər vaxtınız uğurlu, xeyirli olsun. Hər birinizə xoş istirahətlər və bizim verilişimizi izləyərək, çayınızı içib bizə baxaraq həzz alasınız. Bir də təşəkkür edirəm məni dəvət edədiyinizə görə. Bəli, mən Vicdan Haqqına çəkildim. Mənim kariyeramda, mənim aktrisa kariyeramda bu çox möhür vuran bir rol oldu. Amma bundan qabaq da mənim serial. Azad xanım, bir zarafat eləyim. Buyurun. Təzəlikcə biz Qusardaydıq. Yeni illə bağlı çəkilişlərimiz var idi. Və onların müxbirləri çox cavan, çox şən, zarafatlı uşaqlardılar. Artıq bu sualı hamı verirdi. Siz necə oldunuz ki? Bəli. Ora gəldiniz, o seriala çıxdınız. Oğlan mənə deyir ki, Kimnaz xanım, düz deyirlər ki, siz Vicdan Haqqına ona görə düşmüşsünüz ki, kimsə qapını örtməyə yadından çıxıb. Yəni, qapı açıq oldu deyə siz də gəldiniz, çıxdınız seriala. Amma çox maraqlı siz obraz yaratdınız. Çox maraqlı obraz. Çünki ən azından Vicdan Haqqı serialı Larisa obrazından siz o mavi ekranla hər kəsin ürəyində bir yer aldınız. Yəni, siz özünüz də bilirsiniz ki, Cavanşir Vahabov, yəni mənim həyat yoldaşım, Vicdan Haqqı serialına bəlkə də sizin obraza görə baxırdı. Çox və bunun da çoxları bilirlər ki, bu obrazdan siz elə bir yadda qalan bir Larisa yaratdınız ki, bugün də mən özüm şahid olmuşam dəfələrlə ki, sizə Kimnaz yox, elə Larisa adınla müraciət edirlər və həm də siz bu yaxınlarda Gürcüstanın Rustavi Tbilisi şəhərində Salam Mədəni Xeyriyyə Mərkəzinin rəhbəri Maya Rəcəbovan qonaq oldunuz. Və çox sayılı bir tamaşaçısı olan bir tədbirdə iştirak etdiniz və çox yadda qalan orada ifalar etmişsiniz ki, hər kəs bu yaxında mən Gürcistandan gələndə soruşurdular ki, sənin yubiley tədbirlərinə Larisa qatılacaq. İnşallah, mən də çox ürəklə deyirdim ki, əlbəttə gələcək, hələ ondan əvvəl də gələcək. Yəni, bu sizə olan bir sevgidir, bu sizə olan bir doğmalıqdır. Yəni, qonşu Borçalıda, Gürcistanda, Kampak, Azərbaycanların yaşadığı ərazilərdə, Marnaulidə, Bolnisidə, Qardabanidə hər kəs sizləri çox doğmalıqla sevdi. Hətta Qaraçöp, Saqarejo deyilən bir rayon var. Orada da sizi bir şənliyə dəvət etmək niyyətindədirlər inşallah. Yəqin ki, bu tədbirlərə bir yerdə qatılarıq. İnşallah, inşallah. Sizi tək qoya bilmərəm ora, birdən qaçırdı belə. Oğlu, qaçırdım da, qaçı. Oğlunuza nə cavab verərəm?
Çok sağ olun. Teşekkür Allah ederim. tüm balaları Amin, xoşbəxt amin. Mən eləsin. də çox, Sizin də çox teşekkür ederim Maya oğlunuz bilirəm qəribçilikdədir, Mən də Maya Yandadır. Xanıma böyük salamlar çatdırmaq istəyirəm. Buyurun. Bütün Gürcüstanda yaşayanlar, bizim vətənlərimizə. Bəli. Mən dərin təşəkkürümü bildirirəm. Həqiqətən də çox gözəl tədbirimiz var idi orada və mən həqiqi mənada xalq tərəfdən mənə qarşı olan sevgini görürəm və həzz alıram. Bilirsiniz, mən nə imza atıramsa, mən mütləqdir ki, o elədiyim işdən zövq almalıyam. Və mən enerji ötürəndə, mən görürəm ki, abradım, bumeran kimi bu enerji mənə gəlir. Məhz də, asıldığını mən onu qeyd eləmək, vurgulamaq istəyirəm ki, uşaqlardan mən o sevgini hiss edirəm. Bəli. Uşaqlar məni, uşaqları alatmaq mümkün deyil. Həlbət ki. Və bu mənim üçün çox bir xoş, xoş mənə enerji verir. Və mən də böyük məmnuniyyətin Gürcüstana da gedəcəm. Sizin inşallah, inşallah Türkiyədə, Rusiyada olan tədbirlərə də qatılacaqsınız. Mən onu Rusiyada sizdə, Mahaçqalada, ki, mənim çox böyük hörmətim var Türkiyədə Sakaryada olan tədbirlərə əlbəttə ki, çox istəyərdim qatılasınız inşallah. Böyük məmnuniyyətdir, Böyük məmnuniyyətdir. Larisa Çimnazı, Çimnaz Larisanı qızqanmır? Yox, yox. Bilirsiniz necədir, mən öz həyatımı və səhnə həyatımı heç vaxt qarışıq salmıram, heç vaxt. Çəkiliş bitdi, kamera söndü, bitdi. Axı, aktyorlar var, obrazdan çıxa bilmirlər. Sizi Çimnaz kimi yox, Larisa kimi daha çox sevdilər. O yüzden deyirəm ki, bu iki ad bir sizi qısqanır bir-birinə. Yox, yox, mən bu şey bilirsiniz. Çimnaz mənim nənəmin adıdır. Anamın anasının adıdır. Allah onun ruhunu şad etsin Amin, ki, sizə o adı qoyub. Çox sağ olun. Allah bütün evlərimizə rəhmət eləsin. Kanallarımıza can sağlığı olsun, ömür versin. Və Larisa, mən o qədər öyrəşmişəm bu ada. Yoxsa mənim üçün heç bir deyilişdə də demişəm ki, gedib asan xidmətdə adımı dəyişəcəm, Larisa qoyacam. Yox, nənən, yani ruhu sən bağışlamaz onu. Mən bilirəm ki, Maya xanım dedi, Gürcüstanda. Nə qədər deyil dedik ki, ad familiyası Çimnaz Sultan, ha, yenə hamı Larisa deyib, qaçırdılar səhniyə onusuna. Yəni siz bu uğurla o zirvələrin zirvəsində dayandınız, elə buna görə mən sizi təbrik edirəm, uğurlarınıza sevinirəm, sizə bir yaxın doğma insan kimi doğrudan sevinirəm. Bunlar hamısı öz yerində, amma verilişimizin ilk nəğmə sorağına buyurun. İlk nəğməsini sizdən almaq istəyirik. Bəli, sizin icazənizlə bir çox gözəl bir lirik mahnı var. Onu çox gənc, çox istedadlı bəstəkar yazıb. Miro İskəndər, Gəncəli balası bunlar. Mənim köməkçi Ramil Məmmədov onlarla bizləri tanış. Səhv eləmirəmsə, siz Gəncə doğumlusunuz. Mən Gəncədə doğulmamışam. Harada doğulmusunuz? Amma Bakıda. Amma mənim məhz aktrisa kimi İnsanlar tərəfindən sevgi məhz oradan başlayır. Gəncədən. Mən, Gəncədən, bəli, məni Gəncədən çox istəyirlər. Gəncə İmam Hüseyin şəhərdə elə olmalıdır. Valla, düzdür. Bak, ilk serialdan sonra, onu çox adam görmür. Amma o serialdan sonra məhz Gəncədə, Gəncə televiziyası başlayıblar, məni çağırıblar. Larisa kimi mən məşğul deyildim. Amma orada Irina kimi məni tanıyırdılar və Irina kimi də həmişə dəvət edir. Mən bütün gəncələrə, bütün Gəncə şəhərinə salam söyləyirəm. Bilirəm ki, Ramilin maması Əntiş xaladır, bizə baxacaq. baxacaq qadan alım. Mən də sizin elə sözünüzə rəhmət. Mən də Gəncə doğumluyam deyə. Mən də Gəncədə 26 fevral 1964-cü ildə təsadüfən dünyaya gəlmişəm. Ya, Gəncə çox gözəl şəhər. Və burdan həlbət ki, həm sinif yoldaşlarıma, həm doğmalarıma, hamısına salam deyirəm. Və sizdən bir mahnı alaq. Bəli, Miro İskəndərov söz musiqisi. Aranjman da Miro'nun qardaşını Sərhan İskəndərov. Bu gecə.
kimi yan bulutlarda yağır yağır susmadan ış sirlerini elimi bırak gidirsen sen gece oturup ben izleyeyim şekillerini bu gece gel kimi yan bulutlarda yağır yağış susmadan ış sirlerini elimi bırak gidirsen sen gece oturup ben izleyeyim şekillerini bakırım yollara gittiğin günden son yaram git ama kucağa sonra yar tutunun kanadlarına giderem o bunu heç nəylə əvəz edə bilməz mənə gəlir. Bu sizə məxsusdur. Mən bilirəm ki siz tamam başqa ixtisasla təhsil almışsınız. Germaniyada, Almaniyada daha doğrusu təhsil almışsınız. Beynəlxalq iqtisadi münasibətlər. Mən istəyərdim bilim ki bu ixtisas üzrə siz işləmişsinizmi? Harda işləmişsiniz? Özünüz haqqında bizim üz-üzə verişin tamaşaçılarına biraz məlumat verməyinizi rica edirəm. Çünki siz son vaxtlar çox dəbdə olan bir müğənnilərdənsiniz. Eyni zamanda aktrisa kimi biz sizi mavi ekranlardan o qədər
doğmalıkla izlenmişik ki artık siz bir tanınmış bir insana çevrilmişsiniz. Ona göre sizin elbet ki sizinle bağlı her bir şey bizim için maraqlıdır. İndi ben bilmek istedim. Eyni zamanda da mavi ekran başında eləşən tamaşaçılarımız bilsin ki Kimnaz Sultanova əslində kimdir? Əslində Kimnaz Sultanova musiqiçidir. Bəli. Mənim anamın həmişə arzusu var idi. Mən konservatoriya daxil olum. Uşaqlıqdan demək olar ki mənim uşaqlığım olmadı. Uşaqlar qaçırdılar, oynayırdılar. Mən həm əlaçı idim məktəbdə. Həm idmançı, bədii gimnastika həmişə məşğul, ciddi məşğul olurdum. Həm də musiqi ilə. Və həmişə bir arzum var idi ki, mən piyaninonu yanırsınlar. Nomruz bayramda həmişə bu yuxu gördüm ki, piyanino yanır və mən onun üstünə toplanıram. Məndə ən belə də nifrət elədiyim gün var idi, o da bazar günü idi. Hamı dincəlirdi, mən saat 9-da durub. Saat 9-da durub gelirdim, mənim misal film üçün dərslərim başlayırdı, xor başlayırdı, musiqi ədəbiyyat başlayırdı. Yəni ki, mama mənə həmişə deyirdi ki, Kimnaz vaxt gələrsən, mənə çox sağ deyəcəksən. Mən deyirəm, yox, mən musiqi ilə heç vaxt məşğul olmayacaq. Deyir, Raymond Paul həmişə deyirdi ki, maması onu eləyib belə muzikant. Deyirəm, mən hara, Raymond Paul hara. Amma indi deyirəm, kaş mama döyərdi məni. Kim biraz da musiqiyə varmaq üçün. Bəli, yəni ki, mama daha da mənim üstün düşər, bəki mən Nobel mükafat alardım. Mən həmişə uşaqlıqdan oxumaqla yəni, əlaçı idim mən, həmişə, hər bir fəndə, bütün olimpiyadalarda. Bəli, və mən həmişə səhnələrdə olmuşam. Mən ki, rejissor kimi uşaq teatrlarda da, teatr samodeyitimizdir. Bəs necə oldu getdiniz Germaniya, necə oldu getdiniz Almanya çıxdınız və orada təhsil aldınız? Maraqlıdır. Yəni ki, bilirsiniz necədir? Mən həmişə ağlayırdım ki, həmişə başa düşürdüm ki, mən istədiyim həyat dərzi, mən aktor, aktrisa qanarayarı ilə yaşaya bilmərəm. Və mən həmişə, bizim ailəmiz hamı iqtisadçıdır, anam da, atam da. Mən bilim ki, bilirsiniz necədir, mən həmişə o sözü deyirəm və hər yerdə də deyəcəm. Mənim çox sevdiyim, mənim ideal obrazım kurmuram həmişə. Dəmir Lizi Margaret Thatcher olub. Və onun çox gözəl, mən onu 3-cü sınıfda oxuyandım. Və hamı ona bənzəmək istəyir, əksər qadınlar. Nədən? Onun çox gözəl sözü var. Bir dəfə bu xanım demişdi ki, iqtisadi baxımından azadlıq olmasa, heç bir başqa azadlıqdan söhbət gedə bilmər. Yəni, tam doğru. Neymi ekonomiçiski nezavisimisi, niyə qoy drugoy slabuz rəçibəsini mojib. Və mən bunu uşaqkən anlayırdım ki, əvvəlcə işim, gücüm, gəlir mənbəm olmalıdır, mən biznes lider. Mən təşəkkür sizə bir söz deyim, məni ilk dəfə seriala çağıranda dəvət eləyəndə, onlara biznes lider lazım idi. Biz maşını olsun, yəni ki, biznesdə, mən çox cüzi bir rol idi orada. Amma sonra mən uşaqlıqdan, mən Almanyada oxuyarkən, bizim Sankt-Peterburqdan çox gözəl müəllimlərimiz var idi orada. Samadiyyəsiniz, yəni ki, mən də özüm musiqiçiyəm, özüm də mən həmişə, yəni ki, belə olmuşam, Rus Dram Teatrından da bizə həmişə müəllimlər gəlirdilər, dərs deyirdilər və alındı. Amma mən istəmdim, belə deyim ki, mən cənnətmişəm, amma sonra getdi, deyim ki, siz show biznesdə, mən özümü show biznesdə görmürəm, amma show biznes məni konkretlə görür və bıraxmır. Çox da bağlı həyat dərsində. Yaxşı ki, varsınız. Çünki show biznesdə o qədər yeri yurdu olmayanlar var ki, yaxşı ki, sizlər varsınız və o show biznes aləmində bir balaca nəzarətvari insanlar meydana gəlib və ki, elə onlardan biri də sizsiniz. Çox sağ olun, təşəkkür edəm. O, inanırsınız ki, mən bunu kiməsə, nəyisə sübut eləmək üçün eləmirəm. Mən sadəcə olaraq gördüyüm işdən, oxuduğum mağnılarından zövq alıram. Mənim 50-dən çox mağnılarım var. Bir dənə klipim yoxdur. İnşallah o da olar. Yox, can atmıram. Əgər məndə məqsəd varsa, mən onu eləyəm. Prosto məqsədim yoxdur. Maşında qulaq asıram, o mənə kifayətdir. Amma gələk ki, qulaq asır, gələk. Yəni ki,
Təbii ki, bütün bunlar zarafatdır. Mən el məclislərinə də gedirəm, toylara da gedirəm, dəvətləri də bir məmnuniyyət alıram. Çünki görürəm ki, hər adamı el məclisinə, öz evinin, öz doğmalarının yanına dəvət eləmirlər. Deməli, sevgi var. Deməli, məni görmək istəyirəm. Mən yarım saatlik toy məclislərinə gedirəm. İnanırsınız ki, toydan çıxandan sonra bir saat mən insanlarına şəkil çəkdirirəm, buraxmırlar. İnanırsınız, mən o qədər toylar oxumuşam, pulsuz, parasız, heç nəsiz. Biliyorum ki, bu insan nəsə... Yəni, insanları başa düşürsünüz də, bilirsiniz. Mən almıram, inanırsınız mən. Mən görəm, o sevgi var, o insaniyyət var. Yəni, o çox böyük işdir, bilirsiniz. Amma o qədər bir yarımçıq müğənnicik var, mən ona müğənni heç cür deyə bilmərəm. Peşman olursan deməyə ki, bir el şənliyi var tutalım ki, getmək lazımdır o. Ya, denən ağa, məhəl boş yola salmasınlar. Bir gedək bir o toya görə bir, baxa görək oradakı ab-havaya, sonra insan kiməsə nəsə deyə bilər. Allah hamının ürəyində gör də bilirsin. Bilirsiniz, həyat, bu həyatda bizə məxsus olan heç nə yoxdur. Düz. Gözəllikdir, puldur, var dövlətdir, şan şöhrətdir, bugün var sana yoxdur. İnsan, aktor, aktrisa, müğənnilər öz oynadığı obrazlarından insanların xatirələrində qalırlar. Amma bütün bunlar unudulur. Amma insan gərək insan qalmalıdır. İstəyir... Kimliyinin aslı olmayaraq. İstəyir sosial təbəqədən aslı olmayaraq. Hardan anadan oldu. Yəni ki, insan keyfiyyətlərini heç vaxt unutmaq olmaz. Əlbət ki... Hər şey gedib gələndir, hər şey. Amma baxır kim necə gedib də həyatından, kim nə iz buraxıb gedib. Eləsi var ki, gedəndən sonra özünə rəhmət oxudur, eləsi var ki, rəhmət oxudur. Yəni ki, pulun dalınca, malın dövlətin dalınca qaçmaq, o dünya biz heç nəsiz gəlmişik, heç nəsiz də gedəcək. Bir dənə kafan mənə Allah tərəfdən, hələ insanlara nəsib ola böyük iş. Dünyanı keçiriş meydi də tapılmış, kifan da ona nəsib olur. Düzdür, mən sizdən tam razıyam bu barədə. Amma nədənsə, mənim həm din yoldaşlarım var, həm cəmiyyətdə tanınan ziyalılar var. Özə çox maraqlıdır. Son vaxtlar, bilirsiniz, belə, nə bilim, az qala ateistlərin sayı başlayıb artmağa və bir qorxulu bir anlar yaşanır. Yəni, insan Allahını tanımalıdır. Bəzi hətta verilişlərdə də görürsən ki, ulu yaradan mövzusuna toxunanda bəzi insanlar onu normal qarşılamırlar. Bilmirəm, o... necə insanlardır bilmirəm, ancaq böyük bir televiziya səhnəsində verilişlərdə Allahı inkar etməyə çalışırlar. Mən həlbət ki, onlara lənət oxuyuram və həlbət ki, bizi ucu yaradan yaradıb da. Bəli, nə qədər mənim belə ehtiyarım çatır bu mövzuya toxunmaq, mənim üçün Allah birdir. Həlbət ki. Və aslı olmayaq, sən hansı dildə ona müraciət edirsən, Allah dedi, insanlar var ki, deyir ki, mən Allahdan qorxuram. Sən Allahdan niyə qorxursan? Yo, i̇çində Allah xofu olmalıdır, amma... Onlar mən fikrim, bəlkə mən düzgün şey eləyə bilmirəm, amma mən bu fikir Allahdan qorxmaq lazım deyil. Allahı sevmək sən, lazımdır. Sən insanların qəlblərini qırmaqdan qorx. Çünki sən insanları alçadıqca, sən onların qəlblərini qırdıqca, onlar əl açıb Allaha müraciət edirlər və təbii ki, Allah təala onları eşidir və cəzanı verir. Bəli. İnsan ol. Ay, mən Allahdan qorxuram, ay, nə bilim. Yox, insan ol ki, gözəl, yaxşı hərəkətlər elə, əl uzat. Ki, qoy ki, Allaha da yaxşı dualar gəlsin. Deyilər ki, Allah sənin canını sağ eləsin, Allah balonunu budaq eləsin. Gördünüz, yenə mən deyənə gəldi, çıxdınız ki, bax o qəlbində ateist qığılcımları yana biləcək insanlardır bunlar. Niyə bunların sayı artır, onu deyə bilmirəm, amma həlbət ki, Allahı sevən insanların sayı çoxdur. Bu böyük bir tema, mən özüm, mənim babam Prabdiyaduşka, da, onun babam, axıldı.
Axund olub. Mən biz gözümüzü açan kimi pirlərik. Bəlkə baba Allah məkanını bizi... cənnət eləsin. Mən çox inanan bir, Allaha inanan bir insanam. Və sizi bir söz deyim. Mənim ailəm əsl tolerant ailənin nümayəndəsidir. Bəli. Bizim ailədə 3 din var idi. Deyək ki, mənim babam Axund babanın oğlu. O da namaz qılan insan idi. Yahudi qızla evlənib. Yahudi, mənim nənəm Yahudidir. Özü ki, Rabinin qızıdır. Yəni ki, bizdə necə kim olardı, onlarda da Rabindir. Bəli. Anamın prababuşqasıdır. Prababuşqadır. Ulu nənə. Ulu nənəm. Sanki-Sürbü, o qraf rolla, qrafinya nəsildən idi. Onlar xristiyan idilər, pravoslav. Yəni ki, baba tərəfdən, atam tərəfdən müsəlman da, müsəlman bayramları da qeyd edilir. Nənəm rəhmətli sağ olanda Yahudi bayramları da qeyd edilir. O biri prababuşka sağ olanda bütün xristiyan bayramlarını qeyd edirdik və həmişə bir-birimizə, yəni ki, söhbət də ola bilməzdi ki, ay nə bilim, bu nədir. Yəni ki, tolerantlıq budur, Allah birdir. Allah deyir ki, saf dua et ki, mən də sən o duanı qəbul edeyim. Çox danışdıq bu barədə, mən çox hamımızdan özür istəyirəm, hər birimizin günahı var. Allah günahlarımızı bağışlasın inşallah. Dostum, mən yaş keçdikcə deyirəm ki, bağışlamaq çox böyük bir işdir. Əlbət ki. İnsan gərək çalışsın ki, hər kəsi və hər şeyi bağışlasın və Allah bağışlayandırsa, bəndə kimdir? Bağışlasın, yəni bağışlamasın. Kimsə küsürlü qalır, amma bir günlük dünyadır. Valla, bilmiyorum, bu studiyanı dərk edən biz elə çaxsalına çatacaq ya. Və mən ki, Allah hamıya ömür versin. Və sizdən bir növbəti mahnı. Bugün sizi yormamış buradan studiyanı tərk edəməyə qoymayacaq. Buyurun. Tolerantlıqdan danışdı. Bəli. Musiqi Sərhəd tanım. Mən çox sevdim. Alla Borisovna Pugaçova repertuarından Lübüv Pəxuji Nason mağınısını ifa eləmək istəyirdim. İstərdim. Yuxuma bənzər sevgi. Yoga zavtoy как зеркало смотрюсь, отражение потерять свою боюсь. Не хочу, чтоб ты лишь гостем был в сумраке ночи и в судьбе моей. Я люблю тебя, как любят в жизни раз, словно счастья в мире не было до нас. От забот и мелких сон ты меня увел, и ключи от счастья для меня нашел, для меня нашел. Oh,
edeceğim. Doğrudan da Allah barışına ele bir sahne medeniyetinden meşhurlaşıp ki dünya sənətçiləri içerisinde özüne ele bir zirve tapıp ki ben o zirveleri size arzulayıram. Teşekkür ederim. Ve Çok sağ elbette ki Allah barışına möhkəm can sağlığı arzulayıram ki necə Rus estradasının primadonnası kimi zirvelere kanatlandı. Öyle o zirvelerde kalsın. Biz onu öyle hemşe orada Alacağım sağ ol, görmek tabii istedik. Siz bak Rus estradasına son vaxtlar çok müraciət edirsiniz. Biraz da sizin meşrulaşmanızın sebebini öyle ben onu da görürüm. Çünkü Bakı böyle şehirdeki ki burada her dilde okunan mahnılara büyük maraq var ama nedense Rus dilinde seslenen mahnılara daha çok maraq var. Başa düşürüm ki siz Rus dillisiniz, bu öz yerinde. Ancak neden en çok Rus estradasına müraciət ettiniz? Benim için çok maraqlıdır. Mənim Azərxan 50-dən çox mahnılarım var və 40-ı demək olar ki, Azərbaycan dilində. Və təbii ki, toy üçün yazılan mahnılarım da çoxdur. Xalq mahnılarımız da çoxdur. Xalq mahnıları götürüb sintez versiyada eləyən mahnılarım çoxdur. Yəni ki, hər publikanın, hər kütlənin öz sevdiyi repertuarı var da. Yəni ki, belə publika təbii ki, 99% biz xalq mahnıları, yəni ki, Nəhmətin müəllim, Musa mahnıları. Mənim repertuarımdan Nəhmətin müəllimin mahnıları çoxdur. Özü də mən xeyir duasını verib. Biz Qusar'da, Qusar çəkilişlərində olanda çok güzel sözlerle bu çok insan adamdı. Ben çok ondan alacağını sefer sağ yoldaşı edersin. Ben onu olmuşum. Demeli biz Dünya Azerbaycanların kurultayına katılmıştık. Uzak Skandinavya ülkelerinde en büyük şehirlerinden biri olan İsveç'in paytaxtı Stockholm'da. Ve el oldu ki bizim kurultaydan sonra vaxt zaman var idi ve biz 2 gün büyük Titanik gəmisinə bənzər bir gəmi ilə həlbət ki Fin boğazı ilə Finlandiya üst tutduq Helsinki şəhərinə. 2 gün bir gəmidə olduq, Helsinki'de olduq. Allah rəhmət eləsin bizim Azərbaycan primadonnası İlhamə Quliyeva, o da bizlə səfərdədir. Rəhmətli Baba Mahmudoğlu bizimlə səfərdəydi. Niyaməddin müəllim, elə yadda qalan o səfər çərçivəsi ərəfəsində bir insanlıq nümayiş elətdirdi ki, Allah heç özür vaxt versin. yaddan çıxmaz. Həmişə deyirlər ki, qardaşını tanıyırsan, deyir, yol yoldaşı Ben olmamışam. Mən ona görə Niyaməddin müəllim haqqında xoş söz deyiləndə, bir anlıq o 2 günə, o gəmidə olan onun insaniyyətliyinə qayıdış edirəm. Və görürəm ki, doğrudan da Niyaməddin müəllimin xətrini istəməmək qeyri-mümkündür. Bəli. Ona Allah ömür görə versin, ona görə alacağın mən sağlığı versin. Mən sizə o Niyaməddin müəllimi mahnılarını verirsə, əlbət ki dünyalar qədər çox istəyirəm və bu da gərək mən Niyaməddin insaniyyətlikdən irəli müəllimin gəlir. mahnıları ilə davam edək Buyurun. icazənizdə. Çox sağ olun.
Çok sağ olun, teşekkür ederim. Çok sağ olun Larisa Hanım. Demek güzel musiqi, həmişə gözəl musiqidir. Əlbət ki, niyəmədim məlumi var olsun ki, belə musiqilər sizlərə, bizlərə ərmağan edib və bugünkü mavi ekran başında eləşən bizim dəyərli Xalq TV məkanda üz-üzə verişimizin dəyərli tamaşaçıları, izləyicilərim. Sizin ürəyinizdən olan bir müsahibimlə üz-üzəyəm. Və ona bir daha təşəkkür eləyirəm. Çox sağ olun, təşəkkür edirəm. Kimnaz Sultanova. Sizin Larisa. Və sizin Larisa. Bəli, çox sağ olun, mən də. Mən istəyirdim ki, Larisa xanım, siz gələcək planlarınızdan bir sir də olsa biraz bizə məlumat verəsiniz. Çünki hər kəs üçün bu maraqlı olar. Planlarım çoxdur, amma əsas məndə məqsəd var. Mənim çox gözəl bir mağnım var, vətənpərvər mağnısıdır və çox çətin bir janrda yazılan mağnıdır. 20-dən çox barabanlar var orada, skripkalar var orada. Çox müasir, Azərbaycanda o janrda mağnılar hələ ki, heç kim oxumur. Biz bunu eləyəcəkdir. İnşallah elə klipi həmin mahnıya çəkdirin. Bəli, o vətənpərvər musiqisidir və mən hər bir Azərbaycanlı kimi, həm bir vətəni sevən insan kimi mən çox istərdim ki, məhz bu klip, yəni ki, bu komersiyan musiqi deyil, bu sevgilə bağlı musiqi deyil, bu bizim vətənimiz üçün həsr olunan mahnıdır və mən özümə borç bilirəm, o mahnıya mütləq klip çəkdim. Düzdür, mən istərdim onu balaca bir kino kimi çəkim, amma İnşallah o da olacaq. Bilirsiniz ki, Abbas Səhət bir şiirində belə deyir ki, vətəni sevməyən insan olmaz, olsa da ol şəxsdə vicdan olmaz. Bizim hamımızın borcudur ki, tək vətənpərvə yox, vətənimizi sevək və ona şiirlər, mahnılar, əsərlər həsr edək. Mən çox uzun müddətdir ki, qürbətdə qalmışam və qürbətdə uzun illərdir ki, yaşayan insanlar vətənə daha çox baxırlar. Bəli, vətənə daha çox baxırlar, mənə də çox edirlər. Niyə getmirsən? Mən Azərbaycanı heç vaxt dərk eləmərəm. Bu mənim doğru, mən nəfəs alırım. Mən hərəsə gedirəm, bu kisim bir həftə qala bilərəm. Elə buna görə sizə təşəkkür edirəm. Dərə enərkən, mən Azərbaycan dərənin qapısı açılan ki, mən Bakımın doğma Azərbaycanın nəfəsini alıram. İnanın mənə ki, elə sevinirəm ki, trap gələndə adam üstür torpağını, qurban olaram öz torpağımıza, qurban olaram. Hansısa bir filmdə deyir ki, can, o növit iyi gəldi. Mən ondan bir nəfəs aldı. Oradan da pəncərlər açanda o neftin iyi gəlir, bizə o kifayət eləyir. Bəli, bəli. Və mən bilirəm ki, mənim vətənimə, mənim xalqıma sevgi qarşılıqlıdır. Mən hər dəfə, hər yerə gedirəm, mən görəm ki, insanlar məni necə sevir. Bu, böyük göstəricidir. İndi, yəqin ki, birazdan bizim verilişimiz sona çatır, biz də sizi çox yormayaq. Sonunda mən istərdim, ilk dəfə olaraq Azərbaycan xanım, nə radiolarda, nə başqa kanallarda mən bunu ifadələməmişəm. Çox gözəl, çox qeyri-adi janrda yazılan mahnıdır. Musiqi sözləri, aranjamanı Ramil Məmmədova aiddir. Bu musiqinin, bu kompozisiyanın üzərində çox adamların əmək olub. Elşad Şəkili, perkusiyalar qrupu rəhbəri, onun dəstəsi də bütün yaradıcı heyətə sağ ol deyirik. İştirak eləyiblər. İsmail gözəl skripkaçı, onun dəstəsi də Ruslan Səfəroğlu da mənə dedi ki, çünməsən, əgər bu mağnıya klip çəkdirməsə, daha sənin işləməyəcəm. Və təbii ki, mağnının qəhrəmanı Ramil Məmmədov, o deyil, bu kameranın arxasında duran oğlu. Bəli, yaxşı. Mənim videomu çəkən oğlu, istedadlı, gənc bəstəkar, çox gözəl bir, vətəni sevən bir gənc, bir gəncəli balası bu mağnını mənim üçün əsirlədi və mən isə mütləq klip olmalıdır, mütləq. Buyurun. Çox sağ olun.
barda yana be bir mahnıdır. Həm də daxilən qəlbimi kövrətdi. Bəli, bəli. Və nəyə görə kövrəldim? İstəyirəm ki, tezliklə Qarabağ mənfur düşmənlərdən azad olsun. Amin, inşallah. Bu hər birinizin arzusudur. Və siz o mahnını orada, Şuşa dağlarında bu mənim bir arzumdur, inşallah. Oxuyasınız, Cıdır düzündə oxuyasınız. Amin. İnşallah o günlərdən bizə pay düşsün. Amin. Hamımıza bir arzum ki, Qarabağ tezliklə azad olunsun. Amin, amin, amin. Bizim İnşallah. Əskərlərimizi də salamlayırıq. Və onlara buradan can sağlığı arzulayırıq. Və sizə də dəyərli Çimnaz Sultanova və tamaşaçılarımızın, dəyərli izləyicilərimin, dəyərli tamaşaçılarımın, əlbəttə ki, Larisası, çox sağ olun deyirəm. Vaxt tapdınız, gəldiniz, bizə dəyər verdiniz, bizləri saydınız. Allah çox da sizləri saysın. Çox sağ olun, mən də dünyalar qədər sizi çox istəyirəm, Azadə xanım. Azadə xanım təqdimat eləməyə ehtiyacı yoxdur. Özünüz bilirsiniz ki, Azadə xanım neçə insanlara kömək edir, xeyirxah işləri ilə məşğul olur. Bütün əlillərə, kasıblara, yəsiz uşaqları yedirir. Bu hamımızın borcudur da. Allah sizin ürəyinizə görə versin. Çox mən sağ olun. Hər bir tədbirinizə böyük məmnuniyyətlə qaça-qaça gəlirəm. Çünki siz
Çok sağ olun. Doğrudan da halkımıza sluju narodu da. Siz doğrudan da bizim halkımıza hizmet edirsiniz. Sizin, ve ben istiyorum ki siz bu mahnını bizim büyük bir lahiyemizde ifa edesiniz. Çok istiyorum. İnşallah biz sizi o tedbirde görmek istiyoruz. Bizim indiden lahiyenin adını demeyeceğim, koy bir sir olarak kalsın. Siz artık birisi sağlık lahiyeden söhbət gedir. Bak bu mahnı orada səslənsə, mənə elə gəlir ki, lap yerinə düşəcək. Çünki biz dövlətə, dövlətçiliyimizə olan istəyimizi orada göstərməyə çalışacağız. Mən çox istərdim bu, mən istədiyim klip çəkilsin bu mahnı. Bütün İnşallah. Şəhidlərimiz də ruhu şad olsun. Amma bu həqiqi mənada çox... Klip çəkilən kimi onun təqdimatını mən keçirəcəm. Texniki baxımından bu biraz, maliyyə baxımından biraz çətin, deyin ki, bura böyük bir vəsait lazımdır. Deyin ki, mənim üçün böyük bəxtdir. İnşallah, o da olacaq. Tək ki, insan istəsin. Mən istəyirəm bu mağını, başqa mağını istəmir, məhz bu mağını. Bu mağınıya vətənimizə uyğun bir klip lazımdır. Layıqlı bir klip lazımdır. İnşallah. Bəlkə də sponsorlar tapılarlar. İnşallah. Bəlkə də Xalq TV-nin ayağı sağlam olacaq. O sponsor elə buradan tapılacaq inşallah. Bizim vətənimizin uğrunda bu işlər olunmalıdır. Bu hamısı yadigardır və mən çox istərdim bizim bayrağımız yenidən Qarabağda dalğalansın, əlbəttə. Dalğalansın və məhz bu mağrını bizim əskərlər bu bir kərə yüksələn bayraq bir daha enməz demişik. Bəli, bizim bayrağımızın bu qəddəsdir və istərdim məhz bu mağrını bizim əskərlər ruhlandırıb Qarabağımızı təzədən bizə qaytarsınlar. Amin inşallah. Çox sağ olun, Ayxan. Təşəkkür edirəm. Çox sağ olun. Bir daha qeyd edim ki, Xalq TV məkanında bugünkü üz-üzə verilişimizin qonağı, tanınmış müğənni, dəyərli aktrisamız və əlbət ki, mənəviyyatı çox zəngin olan bir ziyalımız Kimnaz Sultanova idi. Və Kimnaz xanım sizin Larisanız kimi bugün burada iştirak etdi, bizə dəyər verdi, bizim Xalq televiziyasında ilk dəfədir, yəqin ki, bu hələ davam olunacaq. Biz onu hətta başqa bir layihəmizdə, ayın 30-unda burada keçirilən yeni il karnavalına da dəvət edəcəyik. Əgər vaxtı olarsa, gözümüz üstündə onun yeri var. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm dəvətinizə də görə, millətlər, Ramazan xanım. Çox istəyirəm, çox hörmət elədiyim adamsa, çox xeyirxah, Allah ürəyinizə görə versin, Allah sizin bədalarınızı minbudaq eləsin. Azadə xanım da oradan da çox xeyirxah bir xanımdır, çox köməklər eləyir, hamı, kim ki Azadə xanım müraciət edir, heç kəsin borcumuzdur, heç kəsin. Bir əl verməsə, o birisi almaz, bu mümkün mələyəndə yoxdur. Allah ürəyinizə görə versin. Mənə də bilirsiniz, tək əldən səs çıxmır hörmətli Kimnaz xanım. Və mənə də insanlar, müraciət edir, insanlar kömək eləyirlər. Mən də onlarla birgə o layihələri həyata keçirirəm. Və bundan da çox böyük qürur duyuram. Çünki doğrudan da Allah Taala insanın etdiyi yaxşılıqları savaba yazır. Bilirsiniz ki, savab da o dünyada ən lazım olan bir elə savabdır. Sizin üçün yeriniz var orada. O qədər xeyir xalq insan. İnşallah, yerim var. İşlərinin üçün yeri var. Mən çox şad olam. Bizi də tapşırın da. Həlbət ki, buna Allahdan başqa heç kim bilə bilməz. Amma hər kəs cənnətin bir bucağında özünə yeri axtarmaqla məşğuldur. Mən də onlardan birisi. Əziz tamaşaçılar, dəyərli ekran başında bizi izləyən izləyicilərim, qismət olarsa bir həftə sonra yenə görüşərik. Allah amanında. Sağ olun.